Aslında siz fikir verirsiniz ki, Ermənistanın hərbi və siyasi, o cinayetkar rəhbərliyi son dövrlər bu istiqamətdə bir çox təxribatçı addımlara əl attılar. Döyüş cəbhə xəttindən 100 kilometrlərlə uzaq olan ərazilərə həm ballistik, həm orta mənzilli, həm yaxın mənzilli raketlər attılar. Çox yaxşı Azərbaycan hava hücumundan müdafiə qüvvələri onların əksəriyyətin zərərsizləşdirə bildi və onların atıldığı nöqtələri müəyyən edə bildi. Mən düşünürəm ki, bu demək istiqamətdən həmən hərəkət qrafikləri və trayektoriyaları qeyd olunaraq Ermənistana bu silahları vermiş, Rusiya təqdim olunmalıdır və Rusiya əslində Rusiya qarşısında məsələ qaldırılmalıdır ki, belə deyək, mən üzr istəyirəm, müfadəm çox sərt olacaq, itinin xaltasından tut. Çox gözəl. Yəni, mən üzr istəyirəm və biz həm də Rusiyadan... Bu retorika artıq Azərbaycan cəmiyyətində adiləşib. Yox, təbii, əslində onlar bu ifadəni haqq eləyirlər. Çünki hərbi əməliyyatların aparılmasının beynəlxalq müqyasdə qəbul olunmuş konvensiyaları var, Cenevra konvensiyası. Buna görə siz əgər mülkü əraziləri və mülkü şəxsləri hədəf alırsınızsa, siz artıq müharibə cinayətləri törətmiş olursunuz. Və siz əgər xatırlayırsa, bir neçə gün əvvəl Ermənistan keçmiş müdafiə naziri və bugünkü baş nazirinin hərbi məsələlər üzrə köməkçisi Vaqaçyan Artunyan da bildirdi ki, onların seçdiyi strategiya bundan ibarətdir ki, bəli, mülki yaşayış məntəqələrini, iri yaşayış məskənlərini, sənaye obyektlərini hədəf almaqla onlar Azərbaycan cəmiyyətində panika yaratmaq istəyir.